Məcəlləhalinin Sosial Müdafiə Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sistemində məşğulluq alt sistemi fəaliyyət göstərir. Baku.ws xəbər verir ki, vətəndaşlar asanlogin.mai.gov.az .as portalı üzərindən məşğulluq alt sisteminə daxil olaraq işsiz və işaxtaran kimi öz qeydiyyatını apara bilərlər. Mövcud durumda ölkə üzrə dövlət məşğulluq mərkəzlərində işsiz və işaxtaran vətəndaşlara təklif olunan ən minimum Və maksimum məvacibli işlərinin sayı vətəndaşlarda böyük maraq doğurur. Bu məqsədlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidmətinə müraciət etdik. Qurumdan Baku.ws-in sorğusuna cavab olaraq bildirildi ki, məşğulluq alt sistemdə bank sistemi yaradılıb. Vətəndaşlar vakansiya bankında ölkə üzrə Dövlət Məşğulluq Agentliyinə təqdim edilən və vakansiya bankına yerləşdirilən bütün iş yerləri ilə tanış ola bilərlər. İstənilən vətəndaş öz bilik və bacarığına Təhsil bacısına və təhsilinə uyğun olaraq vakansiyalarla tanış ola və həmin işlər üzrə öz müraciətini formalaşdıra bilər. Hazırda məşğulluq alt sistemindəki vakansiyalar üzrə əmək haqqı işə götürən tərəfindən müəyyən edilir. Baku WS-in təqdim etdiyi vakansiyalar üzrə əmək haqqı 300 manatdan 8000 manatadək dəyişir.